Devlet başçısı millətə nə qədər yardımlar edir, pullar ayırır. Prezident hər şeyi həll edən kimi vurub dağıdırlar ki, Azərbaycandan narazılıq olsun. Bu sözləri Baxaraca açıqlamasında Müasir Müsavat Partiyasının sədri Hafiz Acıyev deyib. Sitat. Filankəsin poliklinikasında testin biri 170 manat edilir. Niyə? Təbbin sədri həmin poliklinikalarda işləyirdi. Azərbaycan Milli İstiqlal Partiyasının üzvü idi. Geçsinlər kitabxanada çıxarıb baxsınlar. Gərək elə Hafiz Acıyev deyib özünə düşmən qazana. Nə qədər düşmən qazanım sizə görə mən. Mən dövlət başçısına olanları deyirəm. Cənab prezidentimiz də bunları izləyir. Ona yazılan məktubların bir kopyasını da mənə yollayırlar. Bir gündə mən 100-150 nəfər adamla görüşürəm. Hər birindən bir söz eşitsəm kifayət edər. Katibələrinə fransız qiduxu alıb vurdururlar ki, elə çay apar, çay gətir. Rəhmətli Heydər Əliyev deyərdi ki, arvadları bunlara çay vermir. Bəzi nazirlər gələndə katibələri bunlara çay gətirir. Bunlar həmin adamlardır. Bunlar bu tərbiyədə böyümüş adamlardır. Bunlar bizim millətdən deyil. Gərək millətini sevəsən, dövlətini sevəsən, prezidentinə bağlı olasan. Bunların məqsədi odur ki, Azərbaycanda qarışıqlıq yaratsınlar. Küçələrə milləti töksünlər. Orada o yolu kəssinlər. Nazirlər göstəriş verir yerli nümayəndələrinə. Onlar onu yerinə yetirmirlər. Deyir ki, mən nazirin haqqını verirəm də. Statın sonu. Azərbaycanda 105 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 360 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Baxaraca Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 5 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 33.481 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 30.056 nəfər müalicə olunaraq sağalıb, 488 nəfər vəfat edib. Aktiv xəstə sayı 2.937 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6.457, ötən müddət ərzində isə ümumilikdə 770 9.508 test aparılıb. Azərbaycan Respublikasının daxili işlər orqanlarında icazə sisteminin təşkilinə dair təlimatda dəyişiklik edilib. Oxazın məlumatına görə bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov qərar imzalayıb. Qərara əsasən, sənədin 6-cı maddəsində dəyişiklik olunub. Qeyd edək ki, təlimatın 6-cı maddəsi mülki silahın əldə edilməsi ilə bağlı icazə sistemini müəyyənləşdirir. Həmin sənədə əsasən Azərbaycan Respublikasının 18 yaşına çatmış hər bir vətəndaşının mülki silah əldə etmək hüququ var. Şəxs spirtli içkilərə, narkotik vasitələrə və ya psixotrop maddələrə aludədirsə, ruh xəstəliyi, habelə görmə qabiliyyətinin pozulması ilə bağlı müvafiq səhiyyə orqanının tibbi rəyi olduqda, onun mülki silah almaq hüququ yoxdur. Bu barədə sənədin 6.45.2-ci yarım bəndində yazılıb. Nazir Vilayət Eyvazovun qərarı isə həmin yarım bənddə olan səhiyyə orqanının tibbi rəyi sözləri, tibbi müəssisəsinin rəyi sözləri ilə əvəzlənib. Qərar iyulun 31-dən qüvvəyə minib. Avqust ərəfəsində kafe və restoranların açıq hissəsində fəaliyyətinin bərpa olunması müzakirə olunur. Bundan bir həftə sonra isə rayonlara gediş-gəlişin bərpa edilməsi istiqamətində fikir mübadiləsi aparılır. Bakı.vs xəbər verir ki, Azərbaycan Prezidentinin Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov operativ qərargahın briefingində bildirib. O əlavə edib ki, bütün bu atılacaq addımların əsas bir şərti var. Əgər bizdə yoluxmaların sayı kifayət qədər aşağı olsa, növbəti yumşalmalar olacaq.